başın. Her binde berk ver senin çocuğaşın. Sindirin kirinçek kusal bahar. Rahmi yaşayın ben gün ve bahar. Yengi aslana yapayım sen kader. Bu sinye vakti gözün rüyana kardan. Kaynana kaynaklayın vakti bir gözün. Müfinden an inşallahını gözün. Rüyana kabil yetişiyor sözümle. Çile savayı uçgu niyetim. Yengi hana denge bu gün parvana. Gülecekte bugün aziz bir ana. Rahmet suyum. Kelim dem köylerine yine bir bar bana savgalar bilen mübarek var etemiz. Bana şunday savgalar deyin. Bugünkü bana şunday en acayip gündik olarının vakları ile münevver bulsun. Olarının osmanıda daima kuyuş şaraklar dursun. Resul hikamızın bana şunday geleceğine devam ettire oladigen acayip bir namunalı ayda kurusun. Samadjon hamda Ulug'bek jonlar ham mana shu shami bobolar xonadonni kelajagini sulolasini davom ettirguvchi ajoyib insonlar bo'lib qolsin. Har oila bo'lsining mezoni farzand, ota ham onaga mehribon dilban bosolmas farzandi o'rnini biling, olam xazinasini bersalar har ekan adoblar. Mana shu yoshlarimizga, Sadirjon hamda Nargizaxonlarga mana shu osmon musaffoligini, butun xalqimizning yaxshi istaklarini, butun dunyodagi eng baxtli yor kunlarini tilamoqchimiz. Keling do'stlar, mana shu yoshlarimiz hamisha baxtli bo'lsin, sog' va omon bo'lsin. Hurmatli do'stlar, mana shu vaqtdan jon qo'yibdi. Biz Tojika Safarovlarning nomlarini yuqorida mikrofonimiz orqali tilga olsak-da, u kishilar sovg'alarni qabul qilishmoqchi. U kishilarni men yana bir bor davraga taklif etmoqchiman. Tojika Safarov hamda Bahriddin jon qo'yibdilar. Marhamat, to'nlaringizni qabul qiling. Marhamat. Musiqa, marhamat, san'atkorlar. Thank you.
Thank you.
Yeah!
Hey,
Hörmətli dostlar, mənə dövrəmiz yaxşı davam edərkən sizlərə yaxşı keyfiyyət diləyimiz. Hörmətli dostlar, bugün əlbəttə mənə şu qoyun işlənəgə acayip bir istəklər bildirilir. Bizlərin sizə mənə sağlıq duran, qəldən ərgizə qalır. Gələsə mənə şu xalqımızın acayip parizantları bu, mənə şu qoyunların kələcəkini davam etdirəm olədikən, cəmiyyətimiz üçün qəqdim bir qorunçı, acayip bir namunada qoyun bulub qalırım. Mənə şu qoyunların kələcəki suralısı, mənə şu gözlərimizin bağlıdığı qalmamızı qalım. Mənə Şəqəbə Vadiq yəmələsi, zəmən çox qatda olubik canları qan, mənə şu qalqımızın acayip bir namunada qalım, mənə şu qızbik sarımızın kələcəkinə davam etdirədikən acayip bir namunada qoyun bulub qalım. Çox yorulmuş yorulmuşları bu sərəşkən əyyə.